Miki kəndi arıçılığın ən çox inkişaf etdirildiyi ərazilərdən biridir. Belə ki, burada olan 250-dən çox təsərrüfatın demək olar ki, hamısı arıçılıqla məşğuldur. Çünki buranın təbiəti, burada olan təbii çəmən çiçəkləri, yonca, sitrus bitkilərindən yığılan nektar, eyni zamanda cır xurma, cökə və s. bitkilərin əldə olunan nektar birbaşa balın keyfiyyətinə təsir göstərən faktorlar hesab olunur. Bu il Astarada may balının süzümü bir qədər gecikib. Səbəb havaların qeyri-sabit keçməsi və arıların nektar toplamağa geç çıxmalarıdır. Amma yağış təbiətə yaxşı təsir etdiyindən bu il bal boldur. Müştərilərimizin bəziləri sifariş edirlər Bakı şəhərinə, müxtəlif respublikamızın müxtəlif şəhərlərinə göndəririk. Yerdə qalanların isə biz Allah qoysa, sərgi təşkil olunarsa nazirlik tərəfindən gedib burada satacağıq. Keçən ildən nisbətən hər arı ailəsindən 7-8 kiloqram bal artı götürəcək. Yəni, məhsuldarlıq göz qabağındadır. Havaların əvvəllər yağışlı keçməyi əsasən, sonradan qəşən təbiət oyandı, yaxşı məhsuldarlıq oldu. Çərçivələrdə olan bu bal təbiətin ilk oyandığı dövrlərdə olan çiçəklərin, yəni yonca çiçəyinin, eyni zamanda sitrus bitkilərinin çiçəyinin nektarlarını yığılmış baldır. Üzəri də, yəni operatordan xahiş eləyərdik, yaxınlaşdırsın. Üzəri tam möhürlənib, bu möhürlənmiş çərçivələr artıq süzmə tam hazır hesab olunur. Arı ailələrinin mövsüm ərzində müxtəlif ərazilərə köçürülməsi də balın miqdarına və keyfiyyətinə müsbət təsir edib. Hazırda da arı ailələrinin bir qismi Hirkan meşələrinə yaxın dağlıq ərazilərdə yerləşdirilib. Bu yerlərdə arılar yaxşı işləyirlər. Bundan təzə gətirmişik. Masallı Lənkəran ərazisində idi arılar. İndi hal-hazırda dağdayıb xurma cökə balını gözləyir inşallah may balından sonra. Hazırda Astarada mindən çox arıçılıq təsərrüfatında təxminən 28 min arı ailəsi saxlanılır. Onların arasında yerli cinslər də var, xarici ölkələrdən gətirilənlər də. Karnikadır, baklasdır və yerli cinslərlə mutasiya olamış cinslərimiz var. Ən yaxşı məhsullarlıq hələlik ki, karnika. Onlar həm də xəstəliyə davamlıdır. İkinci bir üstünlük odur ki, yağış yağmayanda 7 dərəcədən yuxarı temperatur olanda onlar işləyirlər. 5 ildə arı ailələrinə görə subsidiya ödənməsi arıçılara yaxşı köməkdir. Tək çətinlikləri, süzdükləri balın satışı ilə bağlıdır. Bir dəfə dövlət tərəfindən sərgi olunur. Sərgidə 100 nəfər düşür, 600 neçə nəfər arıçı qalır. O heç yerə alınmır. Əgər dövlət tərəfindən mümkünsə köməkli olsun, kömək eləsinlər arıçılara. İldə bir neçə dəfə sərgi olunsun, arıçılar öz məhsulunu satsın. Satmağa isə kifayət qədər bal var. Hələ arıçılar bir dəfədə sentyabr aylarında bal süzəcəklər. Ümumiyyətlə isə bu il Astara rayonunda 600 tona yaxın bal tədarükü gözlənilir. Pərvanə Nehmət qızı, Rövşən Məmmədov, Cavid İsmailov, Vəfa Ağabalayeva, ASTV Xəbər.